Saməz və dəyərli izləyicilər, gördüyünüz kimi daha sonra isə paytaxtın Nəsimi rayonunda 3-cü mikrorayon bazarı alışaraq yanır. Bəli izləyicilər, gördüm. Bəli, gördüyünüz kimi, üçüncü mikrorayon. Hal-hazırda isə üçüncü mikrorayon dairəsində yerləşən güclü yanğın, amma hadisə yerinə hələ yanğına mühafizə idarəsinin əməkdaşları gəlməyib. Gördüyünüz kimi, yanğın harusa. Yanğın nə zamandır baş verib? Bəli, gördüyünüz kimi 3-cü mikrorayon dairəsində yanğın alovları genişlənməsinə baxmayaraq hələ də hadisə yerinə. Bax, 3 saatdı zəng eləmi yerə gəlmir. Bax, 5 saatdı zəng gəlmir, pajarda gəldi. Pajarın, uşaqların maşınları yandı. Uşaqların maşınları yandı, ha. Hadisə yerində alovun güclü olmasına baxmayaraq yaxınlaşmaq olmur.